dərs keçirsiniz və dərs keçdiyiniz auditoriyada olan şagirdləriniz müxtəlif öyrənmə tərzinə malik şagirdlərdir. Və həmin şagirdlərin müəyyən bir hissəsi biraz dərslərinə fokuslandıqdan sonra öz öyrənmələrini yarı yolda qoya bilirlər. Digər şagirdlər isə müəyyən bir yol qət etdikdən sonra yenə də onlar digərləri kimi eyni strategiya üst tuturlar. Bəs siz bu zaman nə edərdiniz? Düşünürəm ki, çoxunuz onların öyrənmə tərzlərini sorğulayacaqsınız ki, bəlkə onlara informasiyanı təqdim etmirsiniz. Fikir verin, mən burada nəyə qeyd elədim? Müəyyən bir yol qət etdiklərini dedim. Deməli, öyrənə bilirlər. Sizin onlara informasiyanı çatdırmanızda da bir problem yoxdur. Amma bəs bu zaman problem nədə yaranır? Bu zaman həmin o yaranan problemi həll etmək üçün bizim təqdim edilən bizə MİQ çərçivə sənədində, hətta sertifikasiyanın çərçivə sənədində bizə qeyd edilən mövzulardan biri metakognitiv bacarıqlardır. Bəs metakognitiv bacarıqlar nədir? Metakognitiv bacarıqlar müəllimlər öyrənməyi öyrənməkdir. Öz öyrənmə yolumuzu müəyyənləşdirməkdir. Hətta mən bunu qeyd edən zaman düşünürəm ki, bəziləriniz qeyd edəcəksiniz ki, mən müəyyən qədər müəllimlərin işə qəbul imtahana hazırlaşanda yoruluram. Öz öyrənməmi yarı yolda qoyuram. Hətta imtahanda həyəcanlanıram. Və hətta öyrəndiyim üsul mənim etdiyim tapşırıqlarda doğru olmadığı zaman mən irəli adım ata bilmirəm. Və yaxud da ki, çoxunuz deyirsiniz ki, metodikanı öyrənirik, amma gələn yadınızdan çıxır. O zaman sizin köməyinizə çatacaq yollardan biri metakognitiv bacarıqlar mövzusunu daha dərindən mənimsəməkdir. Həm mənimsəmək, həm də şagirdlərinizə bu yolda uğur qazanmaqlarına dəstək olmanızdır. İndi gəlin baxalım, metakognitiv bacarıqlar nədir? Metakognitiv bacarıqlar dedik ki, öyrənməkdir, öz öyrənmə yolunu müəyyənləşdirməkdir. Və biz öz öyrənmə yolumuzu rahatlıqla müəyyənləşdirə bilirik. Və yaxud da ki, öyrəndiklərimizi dərk etməyimiz üçün bizə müəyyən bir mərhələlər lazımdır. Həmin o mərhələlər də metakognitiv bacarıqlarının səviyyə və mərhələləri nələrdir? Özünü monitoring, özünü tənzimləmə və bir də ki, özünü qiymətləndirmə. Deməli, nələr oldu? Özünü monitoring, özünü tənzimləmə və özünü qiymətləndirmədir. İndi gəlin, hər bir mərhələnin özündə əks etdirdiyi səviyyələrə baxaq. Baxalım, ilk olaraq özünü monitorinqə. Özünü monitorinq özlüyündə 3 səviyyəni birləşdirir. Müşahidə, agah olmaq və rəy. Müşahidə nədir? Şagirdin öz hərəkətlərinin və davranışlarının necə olduğuna, nələrə diqqət yetirməli olduğu ilə bağlı məlumat toplamasıdır. Hətta qeyd edim ki, müsahibə mərhələsində də müəllimlərə sual verirlər. Siz şagirdlərinizin öyrənmə tərzlərini necə müəyyənləşdirirsiniz? Siz şagirdlərinizin mövzunu başa düşməsini necə müəyyənləşdirirsiniz? Bu zaman bizim köməyimizə çatan ilkincisi müşahidədir. Müəllimin ilk olaraq müşahidə qabiliyyəti daha yüksək olmalıdır. Eləcə də şagirdlər ilk olaraq öz nələri ilə bağlı, hərəkətləri ilə, davranışları ilə, nələrə diqqət yetirmələri olduqları ilə bağlı məlumat toplamalıdırlar. Tutaq ki, belə deyək, mən hansısa bir təqdimat hazırlamalıyam, o təqdimatda nələrdən istifadə etməliyəm? Səs ola bilər, mətn ola bilər, video qeyd ola bilər, əlavə edəcəyim və hər birisi ilə bağlı məlumatım olmalıdır. Eləcə də müəllimlərin işə qəbul sertifikasiyaya hazırlaşan müəllimlər nəyi görürlər, nəyi müşahidə edirlər? Baxırlar ki, müəyyən olaraq hazırlıqları qoşulmalıdırlar, verilən məlumatlara ardıcıl öyrənməlidirlər, tapşırıqları işləməlidirlər. Müşahidədə də yəni bir növ bunu görməlidir. Amma öncədən olanlar da olar. Öncədən bunu özündə bilməlidir. Fikir verirsə, öz hərəkətlərinin, davranışlarının necə olduğuna, nələrə diqqət yetirməli olduğu ilə bağlı məlumat toplamasıdır. İkincisi isə agah olmaqdır. Tapşırıq və ya öyrənmə zamanı nə başlayacağını bilir və prosesdən agah olur. Artıq bu gedişat hissəsinə keçir
təqdimata hazırlamaya başlayırsa, təqdimatda nələr olacaq? Onlar barəsində məlumatlı olmalıdır və yaxud da nələri var? Və yaxud da ki, imtahanına keçənə qədər, imtahana hazırlaşana qədər əlində nələr var, nəyi bilir və bildiyi nə qədərdir? Bax, ora qədər məlumat var, müşahidəsi var ki, tapşırıqları işləyə bilir, nələr isə bilir və yaxud da ki, hansı mövzuları bilir. Bu barədə qədər hazırlıqlıdır, müşahidə edir özünü. Mən bu imtihana gedirəm, hazırlıqlıyım mı? Agah olmaq nədir? Agah olmaq artıq burada fikir verdiysə, nə baş verdiyini, prosesin agah olur. Artıq burada şagird, bunu öz sözlərimlə qeyd edəcəm, nəyi nə qədər etdiyini bilir, hiss edir. Nəyi nə qədər etdiyini. Fərqindədir. Deyim, mən bu imtihana gedə bilərəm, MİQ imtihanında iştirak edə bilərəm, sertifikasiya imtihanında iştirak edə bilərəm. Amma ki, tam hazır deyiləm. O nə zaman hissəsinə gəldikdə şagirdin müxtəlif vasitələrlə performansı haqqında məlumat toplamasıdır. Artıq müxtəlif vasitələrlə də performansı toplaya bilər. Kimsə də deyə bilər, rəy nədir, kiminsə dediyi rəydir, özünə rəy verə bilər. Artıq rəy hissəsində o adlandıra bilir. Nəyi çox, nəyi az bildiyini adlandıra bilir ki, mən bunu bilirəm, bu qədər bilmirəm. Agahda hiss edirdi ki, bu nəsə yerində deyil. Məsələn, bir nümunə deyil, təqdimat hazırlayırsınız, hazırladığınız bir təqdimatı və ya hazırlamaq istəyirsiniz, baxırsınız bir, hazırladığınızda baxırsınız ki, nələr hazırlamışsınız, hazırlamaq istədiklərinizdə də nələrin olduğunu müşahidə edirsiniz ki, nə edə bilərəm. Agah olmaqda artıq baxırsınız ki, hazırladığınız təqdimatda nələrsə yerində deyil. Yəni, bundan mükəmməl də ola bilərdi. Mən nə edərdim ki, daha mükəmməl olsun. Rəy hissəsində isə artıq bilirsiniz ki, mən bura bəlkə də səs effekti əlavə etsəm, bəlkə də suni intellektlə nə isə əlaqələndirsəm təqdimatımda və yaxud da ki, hərəkətli animasiyalar falan əlavə etsəm, daha yaxşı olardı, düşünürsünüz. Onu harada müşahidə edirsiniz? Rəy hissəsində. Mənfinizi, müsbətinizi harada görürsünüz? Rəy hissəsində. O tək özünüzün özünüzə verdiyiniz rəy olmaya bilər, başqalar tərəfindən verilən rəylər də mümkün ola bilir. Bu oldu nə müəllimlər? Özünü monitoring. Özünü monitoring neçə hissədən ibarətdir? Müşahidə, agah olmaq və rəy hissəsindən ibarətdir. Keçdik digər bir hissəyə, özünü tənzimləmək hissəsində. Özünü tənzimləmədə insanın məqsədə çatmaq üçün idrakının, emosional vəziyyətini və davranışını nəzarətdə saxlaması və idarə etməsidir. Bəzən yenə deyək, bizim imtihana hazır olmağımız üçün, hansısa mövzuları öyrənməyimiz üçün, özümüzdə nə yaxşı bilmədiyimizi bildiyimizdə, bura qədər bilirik, deyil, bunu bilirik. Bundan sonraki mərhələyə düşə bilirik, yəni özünü tənzimləməyə düşürük. Amma bu mərhələni axıra qədər getməyəndə, mən izahda 2 nümunə dedim sizə. Getməyəndə artıq tamamlanmamış olur və öyrəndiklərimiz də tezliklə yadımızdan çıxartır. Bir növ müvəqqəti yaddaşımıza düşür, daimi yaddaşımıza keçmir. Deməli, komponentlər nələrdir? Məqsədin müəyyən edilməsi, planlaşdırma, emosional tənzimləmə və uyğunlaşmadan ibarətdir. Gəlin baxalım, bunlar xüsusiyyətləri ilə bağlı. Məqsədin müəyyənləşdirilməsi. Məqsədin müəyyənləşdirilməsi nədir? Şagirdin fəaliyyətini tənzimlənməsi üçün dəqiq, çətin və əldə edilə bilən məqsədlərin müəyyən edilməsi. Adından bəlli olduğu kimi, nədir müəllimlər? Məqsəd müəyyənləşdirilir. Yəni, məqsədim odur ki, mən imtahandan yüksək nəticə əldə edim. Şagirdin məqsədi nədir? Bu proqramı yerinə getirə bilim, yaza bilim. Bu tapşırığı yaza bilim. Məqsədidir, qarşılıqlı məqsəd olur. Çünki bilir ki, bu proqramın bir hissəsini yaza bilir, digər hissəsini yaza bilmir. Axıra qədər tamamlaya bilmir. Məqsəd müəyyənləşdirir ki, mən bunu tamamlamalıyım. Harada olur? Məqsədin müəyyənləşdirilməsində. Planlaşdırma nədir? Keçin ikinci mərhələyə. Burada məqsəd müəyyənləşdirdik. Yenə dediyim kimi, imtahandan yüksək nəticə əldə etməliyik. Tapşırığı yerinə yetirməliyik. Planlaşdırmada şagirdin özünün səmərəli idarə etməsi və məqsədinə nail olması üçün strategiyalar hazırlanmasıdır. Əgər bir şagird özü üçün planlı şəkildə ardıcıl yollar müəyyənləşdirilsə, bu nə olacaqdır müəllimlər?
plan müəyyənləşdirməsi. Mənim plan müəyyənləşdirməm bir başqadır. Digərinki bir başqadır. Hər kəsdə eyni olur. Planlarımız fərqli olur ki, o plan addımlardır. Bu da ardıcıllıqla testlərdə görəcəksiniz olan hərəkətlər olur burada. Yəni ki, mən imtahana hazırlaşmaq üçün bundan bu tapşırığa nə qədər yerinə yetirməliyim, burada zəifliyim var, bunun üçün başqa nələr istifadə etməliyim, nələr oxumalıyım və s. Onlar ardıcıllıqla yazılmış olur. Ola bilər ki, şagird belə deyək, proqramlaşdırmada müəyyən bir çətinliyi var, hansısa bu dövrlərə aid bir proqramdır və nə etmiş olur? O artıq hansısa axtarış serverindən istifadə edəcək, dərsdən istifadə edəcək, bunlara yönəlmiş olur. Bax, planlı şəkildə necə etməliyəm ki, mən artıq onu daha yaxşı öyrənməliyim və yerinə yetirməliyim. Emosional tənzimləmə. Hətta mən müəllimlərə izahda da deyirəm ki, müəyyən bir vaxtdan sonra müəllimlər yorulurlar. Hazırlaşandan sonra imtahana bir ay qalmış, ay yarım qalmış müəllimlərdə bax, bu emosional tənzimləməyə gəlib keçirlər. Çox yorulurlar ki, imtahan stresi və biz imtahanı necə verəcəyik, görən öyrəndimmi və s. kimi suallar beyinlərində fırlanır. Şagirdin öyrənmə prosesində reaksiyalarını idarə edib və gələcək həyatlarını doğru addım atması üçün emosiyaların nəzarətdə saxlanmasıdır. Və mən müəllimlərə əsasən ən çox işlətdiyim bir söz var. Bura qədər yol qət eləmişsiniz. O keçdiyiniz yola baxın, uğurlarınıza baxın, uğurlarınızı müşahidə edin. Emosional olaraq artıq özünü tənzimləyir və hətta deyirəm, imtahana müəllimlər daxil olur. Baxırlar, görürlər ki, imtahanda sualın belə böyük olmasından düşünürlər ki, biz bu sualı cavablandıra bilməyəcəyik. Və nə edirlər? Həyəcanlanırlar. Hətta deyirəm, bu həyəcanlanan zaman su içir, ona qədər sayır. Emosional olaraq özünü nəzarətdə saxlayır. Həmin vəziyyətdən çıxsın, çünki stres vəziyyətinə düşməsin. Ona görə də bu mərhələndə keçəndə artıq nəyə gəlib keçmiş olur müəllimlər? Uyğunlaşma mərhələsinə gəlib keçmiş olur. Uyğunlaşma. Uyğunlaşma isə özünü tənzimləmənin son mərhələsidir. Şagirdin hansısa fəaliyyətində zamanı alınan rəylərə görə davranışında və işində dəyişiklik etməsi və strategiyalar uyğunlaşdırılmasıdır. Müəllimlərə ən çox işlətdiyim, hətta abituriyentlərə ən çox işlətdiyim, tez-tez dediyim belə bir söz var. Deyirəm ki, bir tapşırıq həll edirsiniz, çalışın başqa strategiyalarınız da olsun əlinizdə. Məsələn, bir proqramı yazırsınızsa, bu üsulla gedirsinizsə, onun başqa bir yolları da olsun. Bu testi işləyirsinizsə, kurikulumdan başqa bir yolunu da müəyyənləşdirin. Bildim, mən demişəm, birini siz müəyyənləşdirin. Və beləliklə, çətinlik çəkəndə uyğunlaşma olur. Çətinlik çəkəndə onu başqa bir strategiyadan dəyişə bilirsiniz. Deməli, uyğunlaşma nədir? Maşınla yol gedirsiniz, qarşında bir daş olur. Siz yol keçib getmək istəyirsiniz, amma bu daşı qoyub başqa yolunuzu dəyişmirsiniz axı. Daşı kənara qoysaz, sizin ayağınızın dolanılı daşları kənara qoysaz, maşınınızın qarşısında olan daşı kənara qoysanız, nə edəcəksiniz? Daha uğurlu nəticə əldə edə biləcəksiniz. Ona görə deyirəm, imtahanda test işləyir müəllimlər. Bəzən görürlər ki, cavab çıxmır, alınmır cavab. Və istəyirlər ki, bu cavabı elə belə bir variant olaraq atsınlar və yaxud yazmamaq istəyirlər. Amma başqa bir yollar olsa, artıq yəni uyğunlaşmada nə etmiş olacaqlar? Onu keçmiş olacaqlar. Deməli, bura qədər gəldiyimiz hissələr bir də təkrarlayaq. Deməli, nədir müəllimlər? Nədir metakognitiv bacarıqlar? Metakognitiv bacarıqlar odur ki, öz idraki ilə bağlı, öz öyrənmə yolunu öyrənmək, agah olması, məlumat əldə etməsi, öz öyrənmə yolunu müəyyənləşdirməsidir. Neçə hissədən ibarətdir? Dedik ki, özünü monitoring, özünü tənzimləmək, özünü qiymətləndirmək. Özünü monitoringdə nə dedik biz? Müşahidə, agah olmaq, rəy məsələsini qeyd etdik. Özünü tənzimləmək nə dedik? Dedik ki, məqsəd müəyyənləşdirməsi, planlaşdırmaq, emosional tənzimləmə və bir də ki, uyğunlaşma. Bax, bu mərhələlər ardıcılıqla icra olunmalıdır mütləq olaraq. Bura qədər bir neçə sual verim sizə. Mənə deyirəm ki, tutaq ki, şagird hansısa, belə deyək, ingilis dilində bir situativ tapşırıqları yerinə yetirmək istəyir və baxır, görür ki, bu tapşırığı həll edə bilmir və düşünür ki, mən keçən dəfə buna bənzər tapşırığı həll etdiyim zaman bir başqa bir yoldan istifadə etmişdim. Deməli, hansı yol olacaqdır? Uyğunlaşma olacaq. Bəli, başqa bir yola
etmiş olur. Başqa bir nümunə deyim. Belə deyək, deyirəm ki, şagird faiz məsələsini yerinə getirir, faiz aid bir məsələ yerinə getirir və məsələni yerinə getirən zaman bir baxır, görür ki, ardıcıllığı doğru yerinə getirmişəm, tapşırığı doğru yerinə getirmişəm, amma ki, belə deyək, mənim cavabım düz alınmış. Baxın, tapşırıq doğru yerinə getirir, baxır getdiyi ardıcıllıqlara, hansını birinci yerinə yetirəcək, hansını ikinci yerinə yetirəcək. Bu zaman ne olmuş olur? Müşahidə etmiş olur sadəcə olaraq. Digər bir nümunə deyim. Məsələn, deyirəm ki, Əli tapşırıqları yerinə yetirir və tapşırıqları yerinə yetirən zaman baxır, görür ki, 50 dənə test işlədi, işlədiyi testlərdə müəyyən səhvlər var yenə də. Həvəsdən düşür, baxır, görür ki, işlədiyi testin yarısı düz, yarısı səhvdir. Amma düşünür ki, mən bu tapşırığı bir yarım saat sonra yerinə yetsəm daha yaxşı olar. Nə etdi? Özünü emosional olaraq tənzimləmiş oldu. Və başqa bir nümunə deyim, belə həmin bir nümunələrin üzərindən, tapşırıqların üzərindən gedim. Əli yenə də olsun tapşırıq işləyir və baxır, görür ki, tapşırıqda müəyyən qədər olsun nələrsə var ki, düz edə bilmir. Və bu zaman sinif yoldaşı Fərid ona deyir ki, Əli, sən tapşırıqların icrasını doğru yerinə getirirsən. Sadəcə olaraq sən bu hissələrə əlavə nələrsə əlavə etsəydin daha yaxşı olardı. Və yaxud da ki, bu hissələri tutaq ki, filan saytdan əlavə etdiyin materiallarla zənginləşdirsən daha faydalı olardı. Nə etmiş oldu? Rey etmiş oldu buna. Rey də adi dediyimiz reylərdir. Bəs belə deyim, mən düşünürəm ki, olaraq deyirəm, MİQ imtahana gedəcəm və MİQ imtahanında müəyyən hissələrdə tutaq ki, proqramlaşdırma, dövrünə və yaxud müasir Azərbaycan tarix müəllimləri üçün və yaxud da ki, 7-ci sinif ədəbiyyat hissəsində müəyyən çətinliklərim var. Və bu çətinlikləri həll etmək üçün sistemli şəkildə bunları oxumalıyam, bilmədiyim hissələri. Nə etdim? Məqsəd müəyyənləşdirdim. Olsun tarix müəllimi olsun, informatika müəllimi olsun. Və gəldik müəllimlər son hissəyə, son hissəmiz özünü qiymətləndirmə hissəsidir. Özünü qiymətləndirmədə şagirdin özünü fəaliyyəti və ya öyrənməsi haqqında mühakimə yürütmək və ya qiymətləndirməsidir. Biz dərs prosesini biz bilirik ki, müəllimlər şagirdləri dərsin ən çox son hissəsində qiymətləndirirlər, amma dərsin müəyyən bir hissələrdə qiymətləndirmə olur. Bax, bu o qiymətləndirməni yadınıza saxlayan, şagird öz fəaliyyətini qiymətləndirə bilər. Yenə dediyim kimi, ikinci dediyim nümunə, birinci nümunə çəkmişdim ki, sizə sinifinizlə bağlı şagirdlər müəyyən qədər yol gedirlər. Amma ki, həmin yolda müəyyən vaxtdan sonra etdikləri işi yarımçıq qoyurlar, yorulurlar, alınmadı deyirlər. Birincilər müəyyən bir vaxtdan sonra işlərini yarımçıq qoyurlar. Sinifdə olan şagirdlər, çəkdiyim nümunəyə əsasən deyirəm. Digərlər isə müəyyən yol qət etdikdən sonra qoyurlar. Yəni, birincilər artıq özünü monitoringi keçir, özünü tənzimləməyə gəlib çatanda, yəni etdiyini edə bilir, etmədiyinə dayanır. İkincilər isə, ikinci dediyim xüsusiyyətə malik olan şagirdlər özünü tənzimləməyəni gəlib bitirirlər, amma ki, özünü qiymətləndirmə etmədikləri üçün yarımçıq qoyurlar işlərini. Daha doğrusu öyrəndikləri daimi yaddaşlarına keçə bilmir. O RAM-ROM məsələsi var idi. İnformatika müəllimləri daha yaxşı bildilər. Deməli, özünü qiymətləndirmə nədir? Şagirdin özünün fəaliyyəti və öyrənməsi haqqında mühakimə yürütməsidir. Hər birimiz, əgər ki, bu bir növ təqlid təfəkkürü də özündə birləşdirir. Çox insan, həyatımızda olan çox insanlar öz səhvlərini, öz harada çətinlikləri var, nəyi mükəmməl bildiklərini və yaxud da ki, nədə ki, səhvləri olub, bunu asanlıqla deyə bilmirlər. Yəni, burada tənqid təfəkkürün olması da önəmlidir. Niyə görə deyirəm? Çünki qiymətləndirən zaman ədalətli qiymətləndirmə məsələsi var. Burada müəllim faktorunu qoyacağım kənara, şagird faktoru üzərində gedəcəm. Şagirdin işini və öyrənmənin keyfiyyəti haqqında mühakimə yürüdür. Bu zaman fəaliyyətin keyfiyyəti haqqında etibarlı meyallar əsasında fikir yürüdərək şagirdin mühakimə bacarığı inkişaf etmiş olur. Nə etmiş olur? Biz özümüzü necə qiymətləndiririk?
Hətta dərslərimdə mən şagirdlərə, abituriyentlərə müəyyən bir mövzunu keçdikdən sonra tapşırıqlar verirəm işləməyə. Müəllimlərə müəyyən bir mövzunu izah etdikdən sonra tutaqlı bir mövzunu izah edirəm, onu tapşırıqlar verirəm işləməyə. Nə etmiş olur? Qiymətləndirmə etmiş oluram onları ki, görün neçə tapşırığı düzgün yerinə yetirəbilir. Eləcə də tutaq ki, bu mövzunu mən öz-özümü öyrənirəm və düşünürəm ki, müəllimlərin şagirdlərinə gedəcəyəm, nümunə olaraq deyirəm bunu və orada bu mövzunun təzə yenilikdir. Bu mövzunu öz-özümü öyrənirəm. Və öz-özümü öyrənmək üçün mən bilməliyim ki, buna uyğun testlər işləməliyim. Kitabda varsa kitabda, başqa yerlərdə varsa istifadəni öyrənməliyim, düzgünmü? Orada öz səhvimi, düzgünü müşahidə edə bilirəm. Refleksiya hissəsində şagirdin necə öyrənməsi və nə öyrənməsi, nələri təkmilləşdirməli olduğu haqqında tənqidi düşünərək, rasional düşünərək özünün üstünlüklərini və çatışılmazlıqlarını müəyyənləşdirməsi. Refleksiyada fikir verirsinizsə, boşluqların doldurulmasıdır bu növ refleksiya. Dərsdə də elədir. Müəllim mövzunu keçir, tapşırıq verir işləməyə, uşağı qiymətləndirir. Refleksiya hissəsində isə bir növ şagirdin öz-özünün də qiymətləndirməsi var, yoldaşın da qiymətləndirməsi var şagirdin. Refleksiyada fərqlidir. Mən bu zaman nə əldə etdim, nə yenilik öyrəndim və s. ilə bağlı olanlardır. Deməli, refleksiya hissəsini öyrənirsiniz, bir daha geri dönürsünüz ki, orada boşluqlar nələrdir, onları görməyinizi bilsin. Bunun üçün ya belə edə bilərik, test işlədikdən sonra, müəyyən bir vaxt keçdikdən sonra başqa bir nümunə işləyirəm, başqa bir kitabdan tapşırıq işləyirəm və yaxud da ki, özümü bu üsulla qiymətləndirmişəm, hansısa bir üsulla, bu dəfə refleksiyada başqa bir üsul tətbiq edirəm.